Əvvəl nə idi şikayətləri? Əvvəl məsəl üçün gözü yığılırdı, fikir dağılır, diqqət dağınıqlığı var idi. Sonra yaxasının yeməyi var idi. Onlar yəni hamısı bir ayın içərisində demək olar ki gidib. Aha. Sən özün də görün. Ne diyeyim? Nələr dəyişdi səndə? Çok şey. Çox şey, məsələn. Mesela hayal, evvelden hayal kuruyordum. Yok. O səncə yaxşıdır yoxsa pis? Onu bilmiyorum. Onu bilmirsən. Yaxşı. Məktəbdə dərs oxumağın necə oldu? Yok, şey yok. Yaxşılaşdı, fərq hiss elədin? Aha. Müəllimə əvvəl sənə şikayət eləyirdi. Evvelden yok, çok şikayet. Çox şikayət eləmirdi. Hə, amma nəsə elə şikayət eləyirdi. Ben Amma indi səni tərifləyir. bazen derste danışıyordum, ona göre olabilir. İndi dərsdə danışmırsan? Aferin sənə. Axşam vaxtında yatırsan? Topladım. O paltarını necə eləyirdi? Yeyirdi, yaxasını yeyirdi. Onlar keçib. Sonra gözdə yığılma var idi, hərəkətlər var idi. O da demək olar ki gedib. Aferin sənə. Bir dermana minder şey yok açıkçası. Bir dərmana min dənə